makyajım, saçım belə reklam deyil. Reklam eləndirmirəm. Nədir ödəyirik, eləyirik. Yəni reklam eləmirik telefonda. O mahnını qoyursunuz. Xeyr, heç nə pulsuz deyil. Mən reklam eləməyi sevmirəm. Qaşıma xət qoydurmuşdum, ucu dolur. Harada durdular, qızları qışırdı. Var idi, Ünsal. Hansı qız var idi, hangi Ünsal? Sən keçən evi qoymuşdun, bundan sonra qoymuşdun. Ünsal yaz, sonra Ünsal. Canlı dayan, bir dəqiqə. O kızın adı ay millet, Ünsal adı. Neydi o kızın? Var idi oxuyam. Kız oxurdu Ünsal adında. Andı Ünsal idi neydi? Ay koyun git bayan ay. Bayan bu maşın kalan. Maşın kalanın kaçın. İşiniz bu yaxşı sesli. Pişman olsa da soyalardan.